Göstərir radio. Qonağım dünyanın ən güclü beyin mərkəzlərində bizi təmsil edən Vüsal Qasımlıdır. Xoş gəlmisiniz. Xoş gördük. Necəsiniz? Hər şey qaydasında, təşəkkür edirəm. Çox yaxşı. Bugün sizinlə iqtisadiyyatdan, rəsmiyyatdan söhbət etməyəcəm. Amma bəzi hallarda iqtisadiyyata keçə bilərik. Vüsal müəllim, bir neçə dil bilirsiniz? Rus dili, İngiliz dili, İspan dili... Düzdür. Bəli. Ümumiyyətlə, hansı beyin sahibi olmaq lazımdır ki, bir neçə dili qavrayasan? Dillə bağlı mən bir məsələni sizə qeyd etmək istəyirəm ki, dünyanın aparıcı intellektualı Komski, hansı ki məşhur lingvisti və yaxud da ki Rus professoru Tatyana Çerniqovska nümunə götürə bilərəm. Onlar dili təkcə bir ünsiyyət vasitəsi kimi, düşüncə tərzi kimi yox. Ümumiyyətlə, insan yaradılışının əsas kəşflərindən biri kimi qəbul edirlər. Yəni, dil təkcə bir ünsiyyət vasitəsi deyil, dil təkcə fikirlərin ifadəsi deyil. Dil həm də bizim identikliyimizi, bizim təqdimatımızdır. Yəni, insanı insan eləyən əsas amillərdən biridir. Və bir maraqlı faktı da deyim ki, daha çox dil öyrəndiksə, yeni dilləri öyrənmək daha asan başa gəlir və dilləri öyrənmənin bir müsbət tərəfi də ondan ibarətdir ki, biz dillərlə həm də mədəniyyətlərlə tanış oluruq. Məsələn, İspan dilini tam öyrənmədən İspan mədəniyyətindən, İspan ədəbiyyatının, İspan musiqisinin o qədər də yaxşı başa düşmək olmaz. Və yaxud da ki, İngiliz dilini bilmədən deyək ki, indiki halda bilirsiniz ki, dünyanı başa düşmək çətindir və hər bir dilin də özünün gözəlliyi var. Yəni, dil var, deyək ki, Alman dili daha çox hərb dilidir, deyək ki, fars dili, şehir dilidir, ingilis dili, siyasət dilidir. Mənim üçün həm də iqtisadiyyat dilidir, sözün düzü. Mən fikirləşəndə də bəzi o iqtisadi, qlobal məsələləri daha çox ingilis terminlərindən, söz yox, Azərbaycanca fikirləşirəm, amma ingilis terminlərindən deməli, fikirləşirəm və bu baxımdan həqiqətən də dil bir insan üçün bir möcüzədir. Hansı dil var hədəfdə, növbəti dəfə? Mənə elə gəlir ki, indi insanların dili ən çətini odur. Çünki Kantın da çox gözəl bir sözü var ki... Tapmaq olar bu dili, Vüsal müəllim, sizcə? Mənə elə gəlir ki, bu o qədər çətin bir məsələdir ki, hətta Kant kimi nəhəng filosofun belə bir gözəl sözü var idi ki, dünyada ən çətin iki iş var. Onlardan biri idarə etmədir, digər də tərbiyədir. Hər ikisi insan dilinlə bağlı. Yəni, insanın dilini başa düşmək, insanı dərk etmək, insanın təfərrüatına varmaq mənə elə gəlir ki, bütün dillərdən ən çətindir. Onda belə deyim də, insanlarda əlinizdə olsaydı nəyi dəyişərdiniz? Birinci ki, ondan sonraki mərhələ artıq asan olacaq da. İlk nəyi dəyişmək istəyərdiniz? Mənə elə gəlir ki, ilk növbədə insan düşünməyi bacarmalıdır. Bax, o düşünmək azadlığı insanda olacaqsa, qalan məsələlər asandır. Sanmıyorum, ağıllı, savadlı insansınız. Yəni, işinizi bilən, biz hər birimiz yəni sizdən çox razıyıq. İşinizi dərk etdiyimiz üçün. Şən insansız. Mən çox zarafatçıl insanım, amma... Yaxşı ya. Yəni, öz ətrafım üçün çox zarafatçılam və... Yumor hissiniz. Mənə deyirlər ki, yumor hissi var və bəzən də ki, bu satiriya da keçir. Çünki yumor bilirsiniz ki, yumşaqdır, amma satiriya bəzən... Əlbəttə, daha dərin. Daha dərin və qamçısı olan... Bəli, bəli. Bir hissi. Zarafatla sözü amma deməyi də xoşlayırsınız. Yoxsa elə... Ən yaxın ətrafım üçün. Bəzən axı bir də görürsünüz, insana zarafatla söz deyirsən çox. Daha effekt olur. Sizin mərkəzə gəlmişdik, bir dəfə real intervunu edirdik, yəqin ki, xatırlayarsınız. Mən girdim mərkəzə, bunu nəyə görə edirəm, deyəcəm, mən girdim mərkəzə, belə sakit, mühafizə xidmətində sakitçilik, oradan çox sakit, hər kəsin eyni tembri var idi belə. Üstün heç nə eşitmədim. Səlam, Real TV-dən, bəli, buyurun, lift düyməsi basıldı, biz qalxdıq, Zənurə xam qarşıladı bizi konferansdal olan mərtəbədə, o da belə, sanki hamı pıçıldayır. Bunu siz tələb edirsiniz, yoxsa sizin xarakterinizdən yansıyan bir şeydir, artıq söz deməyə, şərt qoymağa ehtiyac qalmır. Bir də o mərkəzin də abu havası, biz gəldik konferansala, görürəm ki, digər televiziya kanalının operatoru ilə müxbiri var, onlar da pıçıldayır. Mən deyirəm, ay bala, siz niyə pıçıldayırsınız? Mərkəzdə bəlkə şərt qoyulub, onlar pıçıldayır, siz niyə pıçıldayın? Yəni, bir az keçdi, gördüm, elə mən də pıçıldayıram, yəni.
karakteriniz, yani bu işe təsir edir, yani əlavə şart koymağa ehtiyac olmur, neden irəli gəlir? Elana xanım, əslində qalsa bax, bugünkü bizim söhbətimizin aurasını siz müəyyənləşdirirsiniz. Mən hesab edirəm ki, mən də çox xoşbəxt insanam ki, İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzinin kollektivi kimi çox kübar, elitar, mədəni, savadlı bir komanda ilə işləyirəm və biz hamımız bir-birimizi tamamlayırıq. Və əslində qalsa, o belə deyək ki, o peşəkarlıqdan, öz işinə olan münasibətdən, sevgidən irəli gəlir. Biz hamımız işə gələndə sevə-sevə gəlirik, tələsirik. Hamı öz işini elə orada sevir yəni, hamı öz işində rahatdır. İndi gözə gətirəcəm sizin mərkəzi. Biz hesab edirəm ki, o məsələlərdən bir xeyli kənardayıq və mərkəz həqiqətən də çox belə mobil, yığcam, kübar, elitar və savadlı kadrlardan ibarətdir. Mən çox razıyam və çox xoşbəxtəm ki, belə bir komandayla işləyirəm və həmişə mən demişəm ki, və mərkəzdə də hamı bu cür fikirləşir ki, mərkəz bizim hamımız üçün ikinci ailədir. Bəli, uğurlar. Bəs ailədə necədir bu vəziyyət? Orada da hamı pıçıldayır. Yəni, aşağı-yuxarı eyni münasibətlərdir. Çünki bilirsiniz, Mənə sizin olduğunuz yer maraqlı, deyə Vüsal müəllim. Hər bir kollektiv və hər bir ailə öz rəhbərinə oxşuyur. Əlbəttə. Və hər bir rəhbər də öz ailəsinə, öz kollektivinə oxşuyur və onu təmsil edir. Sən özün artıq nümunə olmalısın. Nümunə olmalısın və nümunə olmaq çox çətindir. Əlbəttə, bunu, yəni ki, sən bir gün, iki gün bunu qeyri-təbii eləyə bilərsən, amma müəyyən bir müddətdən sonra artıq sən özünü göstərəcəksin. Ona görə də mən düşünürəm ki, ailənin də başçısı, kollektivin də başçısı mütləq şəkildə özü nümunə olmalıdır, özü arxasını aparmalıdır. Kollektivi də, ailəni də və... Vüsal bəyəm, yetərincə işinizlə məşğul olan insansınız. Təbii ki, burada artıq günün sonunda insan enerjisinin tükəndiyini hiss edir. Yəni, oradan da enerji azalır. İşə gəl, işlə məşğul ol və dövlət işləridir. Evdə, yəni, xanımınızla rolları necə bölüşdürürsünüz? Üç övladınız var, Allah saxlasın. Yəni, necə rolları bölüşdürürsünüz? Kimə daha yük düşür? Yəni, siz daha çox təsirlərinə mi uşaqların nəzər yetirirsiniz? Yəni, mənə o maraqlıdır. Rollar necə bölüşür bu boyda işin, gərgin işin içərisində? Elnara xanım, mən həmişə o fikir deyəm ki, hər bir uğurlu kişinin arxasında bir qadın, güclü qadın dayanır. Yəni, mən bunu öz şəxsi həyatımda da başa düşürəm və mənim istər dövlət işində, istər pedagoji fəaliyyətim, istər elmi fəaliyyətimlə bağlı etiraf edim ki, ev təsərrüfatına, ailəyə ayıra biləcəyim vaxt, resurs çox məhduddur. Və bu nöqtəyi nəzərindən xanımla biz bir-birimizi tamamlayırıq və etiraf edim ki, ailənin, xanımın dəstəyi, ən az o auranı sənin üçün yaratmağı çox vacibdir. Çünki yaradıcı insan üçün bilirsiniz, xoşbəxtliyin bəlkə də 50%, ən azı 50% ailə ilə bağlı. Yəni, sən ailədə xoşbəxt deyilsənsə, hüzurlu. Şübhəsiz, sakit, hüzurlu, səni başa düşən qarşılıqlı anlaşma. Yəni, bu çox çətindir. Mən başa düşürəm, bəzən belə deyək ki, xanım daha çox məsuliyyəti öz üzərinə götürür. Daha çox, belə deyək ki, istəmir ki, məni, belə deyək ki, o ümumi ictimai işlərdən ayırsın. Çünki o yaradıcı iş, ictimai iş, dövlət işi belədir ki, sən orada rahat olmalısın. Ailədən, ən azı ailədən rahat olmalısın. Yəni, bu baxımdan mən düşünürəm ki... Yəni, o gərginlik işə gəlməməlidir, onun üçün də evdəki gərginlik olmamalıdır. Olmamalıdır və nə ailənin problemi işə, nə də ki, işin problemi ailəyə getməli deyil. Və ona görə də mən yenə deyirəm, çox xoşbəxtəm ki, belə çox yaxşı bir komanda ilə mən işləyirəm. Həm evdə, həm işdə. Və bəli, həm də ki, ailə üzvləri dəstək. Xoşbəxtsiniz. Çox xoşbəxtim. Maşallah. Bilirsiniz... Nədir xoşbəxtlik sizin üçün? Bizim bir insan olmağımızın ehtimalı 1-in 400 trilyonadır. Siz o çox xoşbəxtəm sözünü elə dediniz ki, mən də özümü xoşbəxt hiss elədim. Yəni, bədbəxt hiss eləmirdim özümü, amma elə dediniz ki, belə hər şeyi unutdum da, yəni doğrudan bir anlıq o xoşbəxtliyin tam mərkəzində özümü hiss elədim. Çox gözəl enerjidir bu. Əlbəttə, axı biz 1-in 400 trilyona olan nisbətində bir insan kimi yaradılmışıqsa, elə bu birinci o xoşbəxtlik, yəni oradan başlayır. İkincisi, Yuval Noy Harari var, məşhur İsrail intellektualıdır. O xoşbəxtliklə bağlı deyir ki, xoşbəxtlik əslində qalsa gözləntilərlə reallığın münasibətləridir. Çünki gözləntilər reallığın altına düşəndə insan özünü bədbəxt hiss eləyir.
gözləntilər reallıqdan yuxarıdırsa, xoşbəxtsin. Yəni, bu baxımdan, əgər sən gözləntiləri düzgün idarə edirsənsə, lazım olandan artıq belə deyək ki, ambisiya göstərmirsənsə, belə deyək ki, yəni o tərəzini saxlaya bilirsənsə, boyundan yuxarıda tullanmaq istəmirsənsə, onda xoşbəxt olacaqsan, həmişə xoşbəxt olacaqsan. Əlbəttə, mən demirəm ki, məqsəd yönlülük olmalı deyil, məqsəd olmalı deyil. Bütün bunların hamısı lazımdır, amma gözləntilər düzgün idarə olmalıdır. Bəli, o planlar ki, qurulur, o planların içinə çox dalmaq lazım deyil. Müəyyən bir tərəzidə ki, sabah o plandan biri alınmaya da bilər və sən məyus və bədbəxt özünü hiss etməməlisən. Maddiyyat nə qədər rol oynayır xoşbəxtlikdə? Siz ki, hər şeyi hesablayırsınız. Mənə elə gəlir ki, maddiyyat xoşbəxtliklə bağlı ciddi rol oynamır. Niyəsini də mən sizə deyə bilərəm. Əli, buyurun. Mən əvvəlki şiirimdə tez-tez Braziliyaya gedirdim. Və Braziliyada bir dəfə mən bir hesabat oxudum. Gördüm bilirəm, ki, siz hətta orada universitetdə yəni olmuşsunuz. Bəli, universitetlərdə mühazirə də oxuyurdum. Bəli, bəli. Və bilirsiniz, mən yadıma gəlir ki, Braziliyada insanların, xüsusən də ki, Rio'da, San Paulo'da yox, Rio'da, insanların o üzündəki təbəssüm, müsbət enerji, o tango rəqsləri zamanı, onların belə deyək ki, həqiqətən də çox belə deyək ki, coşkusu. Amma bir iqtisadçı kimi gəlib baxırdım ki, bunların deyək ki, adam başına düşən gəlir nədir və yaxud müdaxilə məhsulu nədir. Baxırdım ki, o ən inkişaf etmiş ölkələrdən çox-çox geridə qalırlar. Amma özlərini xoşbəxt hiss eləyirlər. Yadınıza gəlib bir məşhur serial var idi, Varlılar Dağlayır. Həqiqətən deyilənsin nədir? Mən düşünmürəm ki, xoşbəxtliyin əsası maddiyyatdır. Bu xoşbəxtlik gözləntilərin düzgün idarə olunmasıdır. Əlbəttə, maddiyyat da olsa, başqa komponentlər də olsa, xoşbəxtlik tamamlanır. Amma bunun üçün insan çalışmalıdır. Bunun üçün insan öz gözləntilərini düzgün idarə eləməlidir. Hər kəsin hesabladığı bir məbləğ olur. Aylıq gəlirində, illik gəlirində. Biraz o balans itəndə baxırsan ki, insanın keyfi pozulur da. Poza bilər keyfinizi elə bir şey, cib xəricliyi. Ümumiyyətlə, mən etiraf edim ki... Ümumiyyətlə, maraqlı demə, misal üçün, əlaçıqsız, şopingi çox sevirsiniz, nəyə pul xərcləməyi sevirsiniz? Bəxtim onda gətirib ki, ümumiyyətlə, o xərc məsələlərində mən heç vaxt baxmıram. Və o məsələlər ailədə xanımın tam belə deyək ki, nəzarətindədir və o mənim üçün çox rahatlıqdır. Çünki əlbəttə, mənim belə deyək ki, dükan, bazar, şoping, getmək, gəlmək, marketə xərcləmək... Marketə getmirsiniz? Demək olar ki, çox nadir... Market sizin üçün maraqlı yeməklər, nə bilim, seçimlər falan. Çox nadir hallarda, çox nadir hallarda və o baxımda mənə elə gəlir ki, əlbəttə imkanım, vaxtım olanda... Yaxşı, Füsun, mən bəs necə istirahat edirsiniz? Nə ilə istirahat edirsiniz? Bəlkə bir qulaqcıq taxıb musiqi dinləyirsiniz, bəlkə bir kitab oxuyursunuz. Yəni ki, mən görəm, yetərincə fürsət var kitab oxumağa. Maşallah, bayaqdan elə statlar gətirirsiniz, falan danışırsınız kitablarda. Hansı kitab oxuyursunuz indi hazırda? Mən indi kitabı yekunlaşdırıram. İqtisadi Artım kitabı bu Azərbaycan Dövlət İdarəçilik Akademiyasının yeni dərsliyi idi. Azərbaycanda ilk dəfə İqtisadi Dərslik kitabı çap olunacaq və o dərsliyi elə bax bugünlərdə mən yekunlaşdırıb artıq göndəririk onu çapa. Amma oxumaqla bağlı mən sizə deyə bilərəm ki, mən gündəlik ən azı bir 5 saat oxuyuram və yaxud da ki audio kitablara qulaq asıram. Yəni bu mənim bir ki, xarici dildə. Ən çox xarici və yaxud da ki, Azərbaycan dilində ən çox belə deyək ki, sevdiyim məşğuliyyətlərdən biridir. Və bir də ki, əlbəttə, musiqi. Hansı janrı sevirsiniz? Bilirsiniz necə deyilərə xanım? Əhvalınıza bağlıdır. Musiqi mənim üçün biraz fərqli, belə deyək ki, yanaşmadır. Onu deyə bilərəm ki... Maşın idarə etsəz özünüz, yüksək səslə musiqiyə qulaq asa bilərsiniz. Təbii ki, pəncərələr bağlı olmaq şərt elə də. Mənim üçün musiqi həm ruhun qidasıdır, həm əhval-ruhiyyənin tamamıdır. Amma bütün bunlarla yanaşı, musiqi mənim üçün həm də ki, insanın şəxsiyyət kimi formalaşması, insanın düşüncə tərzini... Musiqi mədəniyyəti. Bəli, düşüncə tərzini formalaşması, insanın beyindəki neyronların daha yaxşı işləməsi üçün bir vasitədir. Və bu, sübut olmuş, elmi cəhətdən də sübut olmuşdur. Və mən sözün düzü musiqiyə bir iqtisadçı kimi qulaq asıram. Çünki yenə də. O da oradan gəlir. Bilirsiniz, identiklik çox vacibdir. Yəni, bir məşhur identiklik iqtisadiyyatını yaradan müəlliflərdən var, Creton. O deyir ki, mən iqtisadçı professor oldum deyə bu cür qərarlar qəbul edirəm. Mən tutaq ki, mühəndis olsaydım və yaxud da başqa bir sahədə olsaydım, musiqini də başqa cür başa düşəcəkdim. Mənə elə gəlir ki, musiqinin qavraşı, musiqi zövqü, musiqini dərk etməsi hər bir 7 milyarddan çox insan var, hər bir üçün fərqlidir.
Məsələn, mən musiqidə, xüsusən də ki, muğamda deyək ki, melodiya mənim üçün iqtisadiyyatda bir ahəngdarlıqdır. Mən o cür bunu görürəm. Və yaxud da ki, ritm orada biznes fəallığıdır. Və yaxud da deyək ki, muğamlarda bizdə... Tam ruhunuzla iqtisadiyyatın içində sizə... Mən tam ruhumla iqtisadiyyatın içərisindəyim. Musiqidə də ona axtarırsınız. Musiqidə də, bəli, musiqidə... Hətta mən, məsəl üçün, musiqiyə, ta ki, muğama qulaq asanda 7 lad var da, bilirsiniz. Bəli. Mənim gözümün qabağında iqtisadiyyatlar canlanır. Məsələn, deyək ki, Segah muğamı mənim üçün daha çox Almaniya və yaxud da Skandinav ölkələrinin bazar, sosial bazar modelidir. Və yaxud da mən çahargaha qulaq asanda gözümün qabağına sürətlə inkişaf edən iqtisadiyyatlar. Deyək ki, Çin iqtisadiyyatı, Hindistan iqtisadiyyatı gəlir. Və mən muğama qulaq asasa, məsələn, mən başa düşdüm ki, Azərbaycan iqtisadiyyatı da elə Azərbaycan musiqisini oxşayır. Sonra getdim, mən Üzeyir Hacıbəyevi oxudum. Gördüm ki, Üzeyir Hacıbəyev yazır ki, Azərbaycan musiqisi tonallıq nöqteyi nəzərdən Avropaya oxşayır. Məsələn, Üzeyir Hacıbəyev yazır ki, Azərbaycan musiqisində Avropa musiqisindən fərqli olaraq pərdələr müntəzəm deyil, qeyri-müntəzəmdir. Bizdəki o qeyri-səlisi ki var, o həm musiqiyə, həm də ki, iqtisadiyyata belə deyək ki, sirayət eləmişdir. Və təsadüfi deyək ki, qeyri-səlis məntiqi yaradan Azərbaycanlıdır. O, Lütfüzadənin Azərbaycanlı identikliyi, şərq identikliyi ona gətirib çıxartdı ki, o belə bir məntiq yaratdı. Və mən, məsəl üçün, bir xeyli, necə deyimi, o ümumi qayda nəzəriyyəsi var. Mən düşünürəm ki, musiqi ilə iqtisadiyyatın arasında çox böyük bir oxşarlıq var, çox böyük bir əlaqə var. Sonra beyninizi yormursunuz, yükləmirsiniz. Çünki adi bir musiqi dinləyirsiniz. Yəni, oradan da gedib, misal üçün, Üzeyir Hacıbəyev bizim musiqini hansı musiqi ilə müqayisə edir, oxşarlıq görür filan, bunlara qədər araşdırırsınız. Yəni, bir belə sırf relax olduğunuz bir şey yoxdur, belə orada heç düşünmürsünüz heç nə. Əslində qalsa o relax dediyimiz anı mən onda yaşayıram. Onda yaşayıram. Onda yaşayıram. O mənim üçün daha rahatdır. Müsəlmə, çox maraqlıdır. İndi danışdınız musiqidən falan. Mənim maraqlıdır ki, belə bir idarə etməsi güclü olan bir insan, yəni burada belə deyək də əlimə düşmüşkən. Bir də ki, yəni bu qədər savadlı analiz etməyi düzgün bacaran, müqayisələri düzgün aparan bir insan kimi. Erməni iqtisadiyyatı hansı laddadır? Yəqin erməni iqtisadiyyatı yetim Segahın üzərində olar, çünki olar həmişə. Görsək danışma da mümkün deyil. Bravo. İmişlidə də olmuşsunuz. Yəni, uşaqlığınız orada keçibdir. Bir əyalət sindromu yaşamısınız. Əlbəttə. Əlbəttə. Mən bayaq da dedim, identiklik, yəni sənin harada doğulmağın, hansı bölgədən olmağın, hansı millətdən olmağın, hansı ailədə olmağın hamısının təsiri var. Amma imişlinin mənim həyatımda, yəni gələcək görüşlərimdə formalaşmasında bir mühüm əhəmiyyəti olub ki, mən həmişə Arazın qırağında böyümüşəm. Yəni həmişə sərhədin o tərəfinə baxırdım. Və o istər istəməz o, yəni ki, Azərbaycan, Azərbaycançılıq, Təbriz, Bakı qardaşlığı o həmişə bizim elə bir ki, başımızın üstündən asılmış. Mən həmişə o tikanlı məftilləri görəndə istər istəməz bu assosiasiya yaranırdı və ikinci mühüm təsiri əlbəttə dindarlıqla bağlıdır, Allaha bağlılıqla bağlıdır. Çünki bilirsiniz ki, region çox dindar bir regiondur, mühafizəkar ailə münasibətləri var və o indiyə qədər də və yəqin ki, bundan sonraki həyatımda da təsir altında saxlayacaq və mən deyim ki, etiraf edim ki, mənim müəllim baxımdan bəxtim o qədər də gətirməyib, amma İmişlidə orta məktəbdə bizim məktəbimiz çox ən yaxşı müəllimləri toplamışdı və onların verdiyi impuls etiraf edim ki, bugünə qədər də mənə çox lazımdır. Övladlarınızın seçimi, təhsil seçimi ilə bağlı filan, yəni artıq siz qərar verirsiniz, yoxsa ki, onların seçiminə hörmətlə yanaşırsınız? Yəni, bir istiqamət tutmuşsunuz mu onlar üçün, yəni bu seçimi etsəydilər daha yaxşı olardı? Mən onların seçim etməsi üçün şərait yaratmışam və bir valideyn kimi də borcum ondan əlbəttə, ibarətdir. Əlbəttə, əlbəttə. Və etiraf edim ki, bu yaratdığım şəraitdən sonra üç övladımın heç biri mənim seçdiyim yolu seçmək istəmədi. Onlar daha tamam başqa bir istiqamətə getmək istədilər. Mən əvvəlcə bunu başa düşmürdüm. Sonra başa düşdüm ki, mənim övladlarım artıq Z nəsildir. Hansı ki, 2000-ci ildən bəri doğulanlara ümumiyyətlə Z nəsildirlər. Onların əlində telefon da olur. Yəni, onlar tamam başqa cür
onların gözləntiləri de başqadır, dünya görüşü başqadır, mədəniyyəti başqadır, yanaşma tərzi başqadır. Mən Y nəsliyəm, ötən əsrin 60-cı, 80-ci illər arasında doğulan nəsildənəm və indinin özündə də bu nəsillərin arasında bir fikir toqquşması var. Aydındır. Səməm, təşəkkür edirəm gəldiyiniz üçün. Darıxmadınız. Çox xoş oldum. Çox sağ olun. Və qeyd etmək istəyirəm ki, qonağım İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru, İqtisad Elmləri doktoru Professor Vüsal Qasımlı idi. Salamat qalın.